Tangens alfa kök altı 7 olduqda verilən ifadənin qiymətini hesablayın. Burada iki üsul tətbiq edə bilərik. Birincisi üçbucaq yəni üsulundan istifadə edə bilərik. Alfa bucağının tangensi kök altı 7-dirsə, qarşı kateti kök altı 7, bitişik kateti 1 götürsək, tangens bilirik ki, qarşı katetin bitişik katetə nisbət olduğu üçün kök altı 7 bölünsün 1 bizə verir kök altı 7. Buradan hipotenuzu tapa bilərik. Pifaqor teoreminə görə kök altı 7-nin kvadratı üstə gəlib 1-in kvadratı bərabər olacaq 7 üstə gəlib 1 8-ə. Yəni hipotenuz olacaq kök altında 8. Və sinus alfa, kosinus alfanı artıq tapa bilərik. Belə ki, sinus alfa bərabərdir. Qarşı katetin hipotenuza nisbəti kök altı 7 bölü kök altı 8. Kosinus alfa isə bərabərdir. Bitişik katetin hipotenuza nisbəti 1 bölünsün kök altında 8. Və sinus kvadrat alfa çıxılsın kosinus kvadrat alfanın kosinus kvadrat alfaya nisbəti. Burada hər biri kvadratla verildiyi üçün, yəni üçbucaq qaydasından rahatlıqla istifadə edə bilərik. Sinusun kvadratı olacaq 7 bölünsün 8 çıxılsın. Kosinusun kvadratı 1 bölü 8. Bu bizə verir 8-də 6. İxtisarlarımızı aparsaq alınacaq 2-yə bölsək 4-də 3. Yəni sürət alınır kök altında 4-də 3. Məxrəcdə isə 1 bölünsün 8. Bərabərdir. Deməli, kök altda 3 bölünsün. Kök altda 4-dən 2 çıxır. 2-ni yazaq məxrəcə. 8-də tərs çevirə, 8-ə 1-ə böləcəyimiz üçün tərs çevirə vururuq. 8. İxtisarları aparsaq 8-dən 2 gedər, qalar 4 kök altında 3. Bu 1. Digər tərəfdən kosinus kvadratı 1 bölünsün kosinus kvadratı alfa bərabərdir 1 üstə gəlinsin tangens kvadratı alfa və 1 bölünsün sinus kvadratı alfa isə bərabərdir 1 üstə gəlinsin kotangens kvadratı alfa. Tangens kvadratı alfa kök altı 7 kvadrat olacaq 7, bu da alınır 1 üstə gəlinsin 7 bərabərdir 8-ə. Deməli 1 bölü kosinus kvadratı 8-ə bərabərdirsə kosinus kvadratı alfa da buradan 1 bölü 8 alarıq. Digər tərəfdən kotangens kvadrat tangensin tərsi olduğu üçün 1 üstə gəlinsin kök altı 7-nin tərsini 1 bölü kök altı 7 yazırıq. Kvadrata da yüksəlsək 7-də 1, 7-də 1 üstə gəlinsin 1 tam alınır 7-də 8. Yəni sinus kvadratını da sinus kvadrat alfa bərabərdir. 7-də 8-in tərsi 8-də 7. Buradan da gətirib yenə ifadədə yerinə yazsaq 4 kök altında 3 cavabını alarıq.